Ona görə də buyurur, elm, əgər bu iki niyyətə görə olsa, biri Allaha görə, biri də budur ki, xeyr verə insanlara, xidmət eləyə insanlara, bu bəyənilir. Ondan qalan hər mənaya olsa, insanı məst edir, insanı sərxoş edir. İnsan ki elminə sərxoş oldu, o insan şeytanın amillərindəndir, şeytanın adamlarındandır. Peyğəmbər buyurur, mən tələbəl elmə li ərbəin. Əgər bir insan elmi dörd niyyətə görə oxuya, dəxələn nar, bu insan cəhənnəmin adamıdır. Nə diyor dörd dənə? Buyurur, li yubahi bihil uləmaə. Oxuyur, alim olur, bəhs eləyirlər alimlərlə, onlara qələbə çalır və fəxr eləyir. Elm oxuyur ki, alimlərin içində tanınmış olsun və onlara fəxr eləsin. Öz elminə fəxr eləmək üçün öyrənir. Bu bir. O, yumari bihi əs-süfəha. Nadan insanların içində bəhs eləyə. Bir alim kimin özün tanıttıra. İki. O, liyəsrifə bihi vücuhən nasi iley. Elminin vasitəsilə cəmatın diqqətin özünə cəlb eləyə. Cəmatın diqqətin özünə cəlb eləyə. İnsanların içində mürid qazana. Müridlərin içində ləzzət eləyə. Bunun üçün elm oxuyur. Maşınının qapısını açalar, onda bu ləzzət eləyə. Pul verələr, ləzzət eləyə. Hörmət eləyələr, ləzzət eləyə. Hər yerdə yuxarı başda oturdalar, ləzzət eləyə. Öz elmindən bu cür istifadə edir. Cəmaati özünə cəlb edir. Cəmaati özünə cəzb edir. Bu üç, o yəxuzə bihi minəl umara. Ya da ki, hakimlərin içində, dövlətlərin içində özünə yer qazana. Dövlət insanları ki var, hakimlər ki var, şahlar ki var, dövlət adamları vəzifədə olan insanlar ki var, onların içində özünə yer aça, elminin vasitəsi ilə. Bunu elmi oxuyur bunun üçün. Özünə dövlət içində də yer qazansın. Əgər bu niyyəti oxuyur, dövlətdən almaq üçün, vəzifə almaq üçün, yer almaq üçün, pul almaq üçün, imkan almaq üçün, dövlətin nəzərin özünə cəlb eləmək üçün, bunlar üçün oxuyur, Peyğəmbər buyurur, dəxələn nar, bu insanın yeri cəhənnəmdir. Həzrət buyurur, Meyraz gecəsi məni apardılar. Bir iddənin qabağından keçdim, onların dodaqların qayçı ilə kəsirdilər. Amma qayçının materialı dəmir dörüdü, otdan idi. Kəsirdilər dodaqların. Kəsilmiş dodaqlar yenidən yenə də düzəlirdi. Yenə də kəsirdilər. Baxdım, təəccüb elədim. Yar Cəbrəil, kimdir bunlar? Bunlar kimdir? Cəbrəil dedi, ya Rəsuləllah, xutəba o ümmətik. Sənin ümmətin xətiblərinin içində idi bunlar. Onlar ki, xutbə oxuyurdular. Onlar ki, xutbələri ilə fəxr eləyirdilər. Onlar ki, xutbələri ilə insanları özlərinə mürid eləyirdilər. Onlar ki, xutbələri ilə dövlət adamların özlərinə çəkirdilər, cəlb eləyirdilər. Onlar ki, öz mövqeylərindən, elmlərindən, xutbələrindən belə istifadə eləyirdilər, fəxr eləyirdilər,
اَلَّذ۪ينَ يَقُولُونَ مَا لَا يَفْعَلُونَ Hutbe okuyurdular, cemaata deyirdiler bir şeyler, özleri ona amel eləmirdiler. وَيَقْرَعُونَ كِتَابَ اللّٰهِ Allah'ın kitabını okuydular. وَلَا يَعْمَلُونَ بِهِ Ama amel eləmirdiler. Sesleri yaxşıydı. Yaxşı qiraət eləyirdiler. Ölkədə birinci olurdular. Gedirdiler müsabiqələrdə iştirak eləyirdiler. Quran okuyurdular. Birinci yeri tuturdular. Ama okuduğu ayıya amel eləmirdi. Ancaq ondan şöhrət kazanırdı. Şan şöhrət kazanmaq üçün oxuyurdu, xutbə eləyirdi, təhsil eləyirdi. Buyurur Peyğəmbərə Cəbrəil, Ya Resulallah, bunlar sənin ümmətin adamlarıdır. Bunlar Qurani cəmaata deyirdilər, oxuyurdular, amma özləri öz dediklərinə əməl eləmirdilər. Ancaq fəxr eləyirdilər o deməklərdən. Ancaq cəmaati özlərinə cəlb edirdilər. Bu, insanı sərxoş eləyir. Elm insanı bəzən məst eləyir. Hər elm Allaha görə olmasa, hər elmdə niyyət insanlara xidmət olmasa, o elm insanı məst elər və insan əgər məst olsa, axırda şeytanın cərgəsində qərar tapar.